Pomidor ştilinə əkirsən, amma kol günlərlə yerində donub qalır. Yarpaqlar saralır, bitki özünə gəlmir. Sən də düşünürsən ki, görəsən nəyi səhv etdim? Çox vaxt problem əkindən sonra yox, elə ştili çalaya qoyduğun anda başlayır. Bizdə çox adam pomidoru ya tam boş torpağa əkir, sonra da möcüzə gözləyir, ya da əksinə, çalaya nə tapsa doldurur. Kül, peyin, qabıq, mineral gübrə, biraz da internetdə gördüyü başqa şeylər. Elə bil pomidor normal torpaq yox, ayrıca mərasim istəyir. Əslində isə iş çox sadədir. Bu gün danışacağımız məsələ budur. Pomidor ştilini əkəndə çalaya nə qoymaq olar? Bunu necə düzgün etmək lazımdır? Və ən əsası, əkindən sonra hansı səhv pomidorun startını korlayır? Əvvəlcədən bir şeyi dəqiqləşdirim. Mən demirəm ki, Azərbaycanda hər torpaq eynidir və hamı mütləq eyni şey etməlidir. Abşeronun qumlu torpağı ayrıdır. Aran zonasının ağır torpağı ayrıdır. Lənkəran tərəfdə nəmlik başqa cürdür. Dağ ətəyi yerlərdə isə torpağın gücü başqa ola bilər. Əgər sənin torpağın illərdir yaxşı işlənib, içində kifayət qədər çürümüş üzvü maddə var, pomidorlar orada onsuz da yaxşı başlayırsa, çalaya superfosfat vermək vacib olmaya bilər. Bu üsul daha çox adi bağ torpağı üçündür. Yəni torpaq çox zəngin deyil, amma sən ştil əkindən sonra rahat start vermək istəyirsən. Belə torpaqda mən pomidor əkəndə çalaya bir xörək qaşığı sadə superfosfat verirəm. Burada əsas məsələ təkcə vermək deyil, əsas məsələ onu necə verməkdir. Çünki çox adam məsləhətin yarısını eşidir. Bir qaşıq sözünü yadında saxlayır, amma sonra gübrəni düz kökün altına töküb səhv edir. Pomidor əkindən sonra ilk günlərdə yuxarıdan gür böyüməyə yox, kök atmağa çalışır. Bitki əvvəlcə torpağa tutunmalıdır. Kök torpağı yaxşı mənimsəyəndə kol da daha tez özünə gəlir. Yarpaqlar solğun qalmır. Böyümə gecikmir. Amma sən superfosfatı çalaya töküb, ştilin kökünü birbaşa onun üstünə qoyursansa, bu artıq kömək deyil. Bu bitki üçün əlavə stresdir. Çalada gübrə ayrıca yığın kimi qalmamalıdır. Bir xörək qaşığı superfosfatı torpaqla yaxşıca qarışdırmaq lazımdır. Bu ən vacib məqamdır. İndi addım-addım deyim. Mən bunu bağda necə edərdim? Əvvəlcə normal ölçüdə çala qazırsan. Elə balaca deşik yox ki, şitir güclə ora sıxsın. Çala həm kök üçün, həm də ştilin torpaq qoması üçün rahat olmalıdır. Əgər ştil biraz uzanıbsa və onu biraz dərin əkmək istəyirsənsə, bunu əvvəldən nəzərə al. Sonra çalaya bir xörək qaşığı superfosfat əlavə edirsən. Məhz bir xörək qaşığı, 3 qaşıq yox, gözəyarı çox yox, ürəyin genişdir deyə təpələmə yox, bir qaşıq kifayətdir. Bundan sonra gübrəni çalanın içindəki torpaqla qarışdırırsan. Sadəcə üstünə səpmirsən, ayrıca altda saxlamırsan, kökün altına yığmırsan. Torpaqla qarışmalıdır ki, kök gübrə ilə birbaşa təmasda olmasın. Sonra ştili yerləşdirirsən. Əgər ştil sağlam və möhkəmdirsə, adi qaydada əkirsən. Əgər biraz uzanıbsa, pomidor bunu adətən yaxşı keçirir. Bir qədər dərin əkmək olar. Amma burada da həddini aşmaq lazım deyil. Gövdəni zorla qatlamaq, çalada halqa kimi bükmək, bitkini əzmək düzgün deyil. Pomidoru sakit, səliqəli şəkildə ək. Kök rahat yerləşsin, gövdə zədələnməsin. Sonra üstünü torpaqla doldur. Torpağı yüngülcə sıx ki, kök boşluqda qalmasın. Ardınca normal suvarma ver. Normal suvarma deyəndə palçıq dənizi yaratmaq nəzərdə tutulmur. Bizdə xüsusən isti rayonlarda çox adam elə bilir ki, nə qədər çox su versə, bitki o qədər yaxşı tutar. Amma pomidor bataqlığı sevmir. Əkəndən sonra torpaq otursun, kök torpaqla təmasda olsun, bu qədər. Çalanı suyla boğmaq lazım deyil. Əgər hava çox istidirsə, xüsusən mayın sonu və iyun aylarında, şitili günorta qızmar vaxtı əkmə. Səhər tezdən və ya axşam üstü əkmək daha düzgündür. Abşeron küləyi, aran istisi, quru hava şitili tez yorur. Ona görə əkindən sonra bitkiyə bir neçə gün sakitlik vermək lazımdır. Sem sadədir. Çala qazılır. Bir xörək qaşığı superfosfat verilir. Torpaqla qarışdırılır. Pomidor ştili əkilir. Normal suvarılır və sonra bitkiyə uyğunlaşmaq üçün vaxt verilir. İndi isə çalaya nəyi qoymamaq lazımdır, onu danışaq. Çünki problemlərin yarısı çox vaxt nəyisə az verməkdən yox, həddindən artıq çox şey doldurmaqdan yaranır.
Çalaya hər şeyi birdən atmaq lazım deyil. Kül, təzə peyin, mineral gübrə, yumurta qabığı, çürüməmiş kompost, üstəlik daha bir neçə xalq usulu. Bu artıq pomidora kömək deyil, bu çalanı ambara çevirməkdir. Pomidorun normal starta ehtiyacı var. Bütün sarayı bir çalaya doldurmağa yox. Gübrəni gözə yarı səpmək də düzgün deyil. Bizdə bağda belə bir yanaşma çox olur. Biraz da əlavə edin, ziyanı olmaz. Amma pomidorda bu həmişə işləmir. Bəzən artıq gübrə kökü yandırır, bitkini ləngidir, yarpağı saraldır. Çalada əsas məsələ səxavət yox, ölçüdür. Bir xörək qaşığı superfosfat adi torpaqda start üçün kifayət edir. Sonra bitki təkcə çalaya qoyduğun şeylə yaşamayacaq. Onun böyüməsi torpağın ümumi vəziyyətindən, suvarmadan, havalandırmadan və sonraki qulluqdan asılı olacaq. Təzə peyini də pomidorun altına qoyma. Bu çox köhnə səhvdir, amma hələ də çox yerdə edilir. Təzə peyin çalada qızışa bilər, kökə zərər verə bilər. Üstəlik, xəstəlik və zərərverici riski yaradır. Peyin istifadə olunacaqsa, yaxşı çürümüş olmalıdır və o da ölçü ilə verilməlidir. Bir məsələni də unutma. Yaxşı hazırlanmış çala, zəif şitili möcüzəvi şəkildə güclü kola çevirmir. Əgər şitil çox zəifdirsə, solğundursa, nazik sap kimi uzanıbsa, kökü pisdirsə, çalaya bir qaşıq gübrə qoymaq onu qəfil sağlam bitki etməyəcək. Çala normal şitilə yaxşı start verir, amma çox zəif bitkini xilas edən sehirli üsul deyil. Bunu bilmək lazımdır ki, sonra torpağı, gübrəni və ya havanı günahlandırmayasan. İndi isə ən vacib səhvə keçək. Çox adam çalanı düzgün hazırlayır, gübrəni torpaqla qarışdırır, şitili əkir, suvarır. Buraya qədər hər şey yaxşıdır. Amma sonra bitkini öz əli ilə yormağa başlayır. Bir gün sonra yenə su verir. Sonra düşünür ki, bəlkə biraz da yemləmə lazımdır. Üstündən stimulyator tökür. Torpağı eşəliyir. Gündə bir neçə dəfə gedib yarpaqlara baxır. İstixanadadırsa havalandırmanı unudur. Açıq sahədədirsə, qızmar günəşdə şitilin necə əziyyət çəkdiyini görmür. Yadda saxla. Çala start üçündür. Pomidorun bütün həyatı üçün deyil. Sən ona başlanğıcda kömək edirsən, amma sonra bitkiyə uyğunlaşmağa imkan verməlisən. Əkindən sonra pomidorun bir neçə gün yerində dayanması normaldır. O, həmin vaxt görünməyən işi görür. Kökünü torpağa salır, yeni şəraitə alışır, suyu və qidanı qəbul etməyə başlayır. Sən isə bu vaxt onu hər gün yeni müdaxilə ilə narahat etsən, bitki daha da gecikəcək. Əkindən sonra torpağı hər gün eşələmək lazım deyil. Hər gün su qabı ilə başının üstündə dayanmaq lazım deyil. Sabah artıq sürətlə böyüsün deyə gözləmək də lazım deyil. Pomidor əvvəlcə tutmalıdır, sonra böyüməyə başlayacaq. Bizim iqlimdə buna biraz daha diqqətli yanaşmaq lazımdır. Hava isti və qurudursa, torpağın üstü tez quruyur. Amma bu o demək deyil ki, kökün yanında da hər şey quruyub. Barmağınla torpağı biraz yoxla. Üst qat quru ola bilər, amma aşağıda nəmlik qalırsa, yenidən su verməyə tələsmə. Əgər istixanada pomidor əkirsənsə, xüsusən isti günlərdə havalandırma çox vacibdir. Pomidor istini sevir, amma boğanaq havanı sevmir. İstixana bağlı qalanda bitki həm istidən, həm nəmlikdən stres keçirə bilər. Sonra yarpaq bükülür, çiçək tökülür. Sən də elə bilirsən gübrə çatmır. Açıq sahədə isə ilk günlərdə şitili çox sərt günəşdən qorumaq olar. Bu bitkini nazlamaq deyil, ona uyğunlaşmaq üçün şərait yaratmaqdır. Xüsusən bazardan alınmış və ya evdə pəncərə qabağında böyümüş şitil birdən qızmar günəşə düşəndə çətinlik çəkə bilər. Ən yaxşısı budur. Pomidoru əkdin, normal su verdin, torpağı oturtdun və bir neçə gün ona toxunmadın. Nə həddindən artıq su, nə lazımsız yemləmə, nə də hər gün yeni təcrübə. Bitki sakit şəraitdə öz işini görsün. Superfosfatdan da büt düzəltmək lazım deyil. Əgər torpağın yaxşıdırsa, orada illərdir kompost, çürümüş peyin, yaşıl gübrə işlənibsə və pomidorlar onsuz da yaxşı böyüyürsə, deməli hər çalaya mütləq superfosfat tökmək şərt deyil. Amma adi bağ torpağında bu üsul çox vaxt kömək edir. Pomidor daha rahat başlayır, kökü daha yaxşı işləyir. Bitki əkindən sonra uzun müddət dayanıb qalmış. Bir şey də yadında saxla. Pomidor əkildiyi günün səhəri artıq böyüməyə başlamayıbsa, bu faciə deyil. Hər şeyin pis getdiyini düşünmək lazım deyil. Bitkiyə vaxt ver. Ən pis olan odur ki, sən hələ başlamamış bir prosesi xilas etməyə çalışırsan
və nəticədə özün problem yaradırsan. Qısa desək, adi bağ torpağında belə edə bilərsən. Çalaya bir xörək qaşığı superfosfat verirsən. Onu mütləq torpaqla qarışdırırsan. Pomidor şitilini səliqəli əkirsən. Normal suvarırsan. Sonra da qulluq adı ilə bitkini yormuşsan. Pomidorun yaxşı startı üçün çalanı xalq reseptləri ilə doldurmaq lazım deyil. Bəzən bir sadə və düzgün addım 5 qarışıq üsuldan daha çox fayda verir. Əgər istəyirsənsə ki, pomidor şitillərin əkindən sonra yerində donub qalmasın, çalanı zibillik kimi doldurma. Gübrəni ölçü ilə ver. Kökü qoruyaraq ək və sonra bitkiyə sakit şərait yarat. Şərhlərdə yaz. Sən pomidor əkəndə çalaya nə qoyursan? Superfosfat, kül, çürümüş peyin, kompost, yoxsa heç nə? Maraqlıdır. Görək Azərbaycanda kim hansı üsulla daha yaxşı nəticə alır? Kanala da abunə ol ki, növbəti faydalı bağ məsləhətlərini qaçırmayasan.